Möhtərəm müsəlmanlar, ən birinci təqvalıqın ağzı sağlam və bilmək lazımdır ki, bu zamanın dəyişməsi, vaxtların, fəsillərin dəyişməsi başa düşənlər üçün ibrətdir. İnsan, başa düşən insan daima hər bir yeni münasibətdə və ya yeni bir dəyişiklikdə öz üçün fayda götürər. Və götürməlidir. Və şey yoxdur ki, bu günlər biz elə günlərdəyik ki, böyük hadisələrdən biri baş verir. O da dərs ili başlayır. Oxumaq, məktəblər. Fərqi yoxdur hansı məktəb, birinci sinif və ya universitet. Hamısı elm mənbəyidir, elm ocaqlarıdır. Və elə bir ki, dünən idi, artıq cavanları tətilə buraxanlarında. Tətilə buraxıldılar, məktəblər bağlandı, ayrıldılar və hər kəs bu yay istirahətini cürbəcür keçirdi. Və bəziləri salih əməllər gördülər, elm tələb edədilər, oxudular, yaxşı işlər gördülər. Və bəziləri də boş işlərlə məşğul oldular, oynadılar özləri üçün faydasız əməllərlə. Və batın işlərlə hədər keçdi vaxtı. Ona görə möhtərəm müsəlmanlar, ümumiyyətlə, elm mövzusu Quran və sünnədə xüsusi yer verin elm mövzusuna. Və elm hər şeydən qabaqcadır. Yəni, insan bir şey əməl etməmişdən qabaq gələ birinci bilməlidir. Sonra onu əməl etməlidir, bildiyin. Bilməyə-bilməyə bir şey əməl etməyə olmaz. Gəl birinci biləsən, sonra bildiyi bir əməl eləyəsən, sonra ona davet eləyəsən və sonra səbir eləyəsən. Və İslam, yəni İslam deyəndə Quran sünnə, elmi əməldən qabaq, yəni qabaq pilləyi keçirib. Allah subhanahu buyurur ki, fəalən ənəhu lə iləhə illəllah. Vəstəxbir lizəmbik. Allah subhanahu buyurur ki, bilgilə birinci. Birinci bil, fəalən. Birinci bilgilə, öyrən. Neyi lə iləhə illəllahını? Və əsas şeydir. Lə iləhə illəllah. O şey yoxdur ki, insan, müsəlman ən birinci bu kəlməni bilməlidir. Əsas, bundan sonra o bir silah hamısı bundan sonradır. Ən birinci bu olmalıdır. Birinci insan xaliqini tanımalıdır, kimə ibadət etməlidir, kimdən qorxmalıdır, kimə təvəkkül eləməlidir, kimin dediklərini əməl etməlidir, çəkindirilən məsələdən çəkinməlidir və s. və s. Az ki, bu lə ilə hərman böyük əhkəmlər var. Və sonra buyurur ki, vəstəxvir lidəndik və sonra istiğfar elə, günahları yara, yəni əməl. Deməli, ayə birinci elmi qabaq tutdu. Və şey yoxdur ki, elmsiz əməl, o əməl, əməl əslən sayılsə da belə, lakin Allah yanda qiymətdə olmaz. Ona görə möhtərəm müsəlmanlar, ümumiyyətlə şəriət, İslam dini cahilliyi pisliyib, savadsızlığı və savadsızlığına mübarizə aparıb. Həm Quran, həm Peyğəmbər sallallahu əleyhi və səlləm. Və hətta ayrı Allah subhanətələ bilərlə bilməyəni. Allah subhanətələ buyurur ki, قُلْ هَلْ يَسْتَرِ الَّذ۪ينَ يَعْمَلُونَ وَالَّذ۪ينَ لَا يَعْلَمُونَ Nur suresi, Zümer suresi 9. ayə. Allah subhanətələ bu ayədə buyurur ki, digilən ki, bilənlərlə bilməyənlər bil olarmı? Cevab yox. Ayə ayrı. Bilərlə bilməyən, bilərlə bilməyən hər əməldə bil olmazlar. Həm o əməlin qəbul olmağında, həm o qəbul əməlin sınavında, həm də şeytanın vəsvəsələrin qabağını almaqda və şey yoxdur ki, cahilə vəsvəsələ daha çox gedir və şübhə o saat təhsilindir cahilə, elmsizə. Bakı elmiyə təhsil edəməz, eləsində çətinliklə eləyə. Çünki bilir, ama cahil isə hər hələ
şuraya gelen de görsen artık meyil edilir ona. Ona göre muhterem insanlar hususen de okuyanlar cevallardır. Ve cevallar gereği bu elime vakit olmasınlar. Çünkü cevallar geleceğidir. Eğer terk olması bu elim ve elim diyende de hem dini hem dünyayı elimler nezardır. Yani İslam her ikisinin her ikisinden danışır. Ola kimse yoktu ki evvel din geri olmalıdır. Çünkü dünya elmi dinsiz, dini elimlersiniz kıymet olmayacak Allah yanında. Ona göre hususen cevallar bu meseleye böyle fikir vermediler. Çünkü cevallar geleceğidir. Ve cevallar okuma olan hem dinine fayda verirler, Müslümanlara, öz vatanına, öz ölkesine ve böyle de olmalıdır. Ona göre muhtemelen Müslümanlar, mütlak insan, her cevap, her ilim talebesi, bakmayarak hansı faydalı ilimler, cürbecür ilimler sahipleri, özünü hazırlamalıdır. Tezir ilim ili başlayır, ders günleri. Ona göre ilim talebesi neyle verdi? En birinci özün hazırlaştırmalıdır buna. Ve hemçinin bu ilme nail olan, neden nail olası o sebeple gerek hasıl olmalıdır, hazırlamalıdır. Hazırlaşmalıdır ki başlasın. Ona göre muhterem Müslümanlar, elimle amel bir şey yoktur ki elimsiz amelden fevlenir. Allah yanında. En için amelin düzgününde vs. Allah subhanahu teala buyurur ki başka ayet, Yerfa Allah lezine amenu minkum ve lezine utul ilme derecat. Mücadele suresi 11. ayet. Hemsinin bu ayeti de mühim meselelere tokunur. O da Allah subhanahu teala buyurur ki Allah teala iman getirenleri, sizden iman getirenleri ve onlara ki ilim verip onların derecesini artırar. Ve Allah subhanahu teala burada açıkça gösterir ki Allah subhanahu teala dereceleri artırır imanla ve ilimle. Ve ayenin manası olur ki eksi manası imansız ve ilimsiz derece artmaz. Derece artmaz. Artsa da az artar. Ama iman ile, ilim ile Allah yolunda dereceler artır. Nece biz dediği hem evvelde sıra faylanır. Hem onun kabul olmağı, hem şeytan ve sesinden azad olmağı vesaire meseleler. Ona göre muhterem Müslümanlar, ayrı hemşinin İmanın ve ilminin mühimliğini gösterir. Öyle bir bize çağrıştır. İmanın ve ilmin. Ve bilmek lazımdır ki iman, yani din ve ilim birbirinden ayrılmazdır. Çünkü din ilmi getirir. Öyle var mı? Yok muydu? Din ilmi getirdi. İslam dini. İnsanlar kadar ilmi yok muydu aslında? İslam getirdi dini, yani ilmi. Onun gibi İslamlar ilim ayrılmazdı. Ve hemşinin fikirleri tarihe de, tarih de gösterir ki Müslümanlardan kabul olan ümmetlerde ilim olmuyor. Olsa da Müslüman ümmetindeki olan ilim ve ilim ehlinin şe'nin yükseltmeye hiç kimse olmuyor, hiç bir dinde. İslam ilim getirip ve ilim ehlinin şe'nin yükseldiği vesaire, ilme kıymet verip ve aksine İslam'dan kadar var ümmetlerde ilmin aksineydir. Ve nasraniliği vesaire abisi dinler hansı ilmin aksinedir. İndi biraz saklıyorlar özlerini, kabak kiliseler öldürürler alimleri, yandırırlar. Koymadılar ilmi inşaflesin. Çünkü ilmi inşafleyende olan akidesi harabını görsenir. Görsenir ki bu akide ilimle düz gelmiyor ama İslam aksine ilimle öyle yükseldi o kadar İslam'ın hakları beyan olunur. Çünkü o ilim İslam'dan gelir. Onun için muhterem Müslümanlar
çalışmaq lazımdır ən birinci elm tələbəsinə, cavanlara bu fürsətdən istifadə edib elmləri artırsınlar marifçiliyi. Və Allah subhanahu teala Peygamber sallallahu aleyhi ve sellem buyurur ki وَقُلْ رَبِّ زِدْنِ اِلْمَ Taha suresi 114. aya وَقُلْ رَبِّ زِدْنِ اِلْمَ Deyinən ki, mənə elm artır. Hansı ki, onda çox şey ehtiyac var idi. Adamların sayına, mala, qüvvətə və s. Və lakin deyir, elm artır. Çünki qüvvət, mal və s. Elmsiz heç nədir? Zəifdir. Və həmçinin mühtəlim sahələr şey yoxdur ki, elm tələbəsi, cavanlar həmçinin ibadəti də mümkələrdən biri ibadətdə yaddan çıxadılmadılar. Belə çox məsələyə toxunur ki, bəziləri elə zənn edirlər ki, gör ki, məktəbdə oxuyanda namaz qılmaq lazım deyil, ibadət eləmək lazım deyil. Gör ki, Allaha ibadət o oxuyanın qabağını alır. Qoymur, yaxşı inkişaf eləsin və s. Bu xəta fikirdir, xəta. Əksinə, ibadətlə elm yüksələr. Allah subhanətə buyurur ki, وَاتَّقُ اللّٰهُ وَيُعَلِّمُكُمُ اللّٰهُ Allahdan qorxun, təqvalı ol, Allah sənə öyrətsin. Elm bağlıdır imana, təqvaya. O fikir xətadır. Bəzən görsən valideynlər xəta eləyirlər. Uşaqların qılınlar ibadət eləsinlər. Deyirlər, məscidə gelmə, namaz qılma, tətilə çıxanda gedərsən, qılarsan. Və s. fikirlər, bu hansı xətadır. Gəli valideyn, belə şeylər yol verməsin. Allahdan qorxsun. Həmçinin mühtərəm insanlar, elm tələbəsi fikir verməlidir. Vaxtını hədər keçirməsin. Dərslərinə getsin daima. Dərsləri boş buraxmasın. Müəllimə qulaq assın. Çünki bu vaxt elə bir şeydir ki, vaxt getdi, onu qaytarmaq mümkündür. Hər şey qaytara bilərsən. Baxmaraq qiymətli şeylərdən biri, məsələn, qızıl. Qızıl istəyə bəlkə də insan qaytara bilər onu. Yavaş yavaş. Ola ki, vaxt elə bir şeydir ki, onu qaytara bilməyəcəksən heç vaxt. Gedən vaxtda artıq getdi, sənin deyil. Ona görə istifadə elə. Vaxtdan, canlığından, məktəb günlərindən. Hər sürü məhtəbəm sanırlar. Fikir verməlisən həmçinin dərsləri oxumaqda, dərsləri özə baxmaqda daima həmçinin səbir etməkdə. Çünki elm oxuyanda şeytan gəlir vəsvəsi çox oluyur. Çünki cahilsən, elmləşməyə şeytan istəmir sən elmləşəsən. Ona şübhələr gətirir sənə. Oxuma nəyə lazımdır və s. Lakin fikir verməli şübhələrə. Öyrən. Oxu günə. Səbir ol. Səbir ol. Və həmçinin elmi həmçinin qeyd eləmək, yazmaq və s. Az ki, elmə aid məsələlərdən. Onların hamısını rəayət elə. Həmçinin mühtəlim insanlar müəllimlərin də hüquqlarını tapdalama. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, müəllim üçün. Təbii ki, söhbət gedir, o müəllim ki, hansı ki, Allahdan qorxur olaraq iman əhlidir. Rasul sallallahu aleyhi ve sellem buyurur ki, Allah yerlərdə olanlar, göydə olanlar, yerlərdə olanlar hamısı müəllim üçün istiğfar deyir. Alim üçün. İstiğfar deyir. Yəni, istəyirlər, dua ilə Allah subhanahu teala ki, qarib bağışlı flankəsi, flankəs elm verir. Hətta böyük bir balıq dənizdə, o da istiğfar deyir müəllim üçün. Və sonra Rasul sallallahu aleyhi ve sellem hədisdə buyurur və yenə bilənlə bilməyən arasında fərqi bəyan edir. Deyir, bilənlə bilməyən elə bir ki, bilən 15 gecəlik aydır, aya mənzir, yəni tam. Lakin bilməyən isə ulduzlara mənzir. Gör, fərqi var. Həmçin Peygamber sallallahu aleyhi ve sellem davam edir və buyurur və deyir ki, alimlər elm əhli Peyğəmbərin varisləridir. Və Peyğəmbərlər dinar və dirhəm miras qoymazlar. Nə qoyurlar? Elmdir. Və Peyğəmbərlərin mirası elmdir. Mal yox. Və ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kim
O elimdən götürdü, elə bir ki, gözəl bir, ləzzətli bir paydan götürüb. Ona görə, bu hədis məşhur hədisdir ki, peyğəmbərlər miras qoymur. Hətta ona görə Fatıma rəvayətdə, Əbu Bəkr radiyallahu anhın yanına gələndə ki, mirası istəyəndə atasını, Peyğəmbər salasını, Peyğəmbər salas, Əbu Bəkr radiyallahu anhın bu hədisi gətirir ki, bəs Peyğəmbər salasını deyir ki, peyğəmbərlər miras qoymur. Nə qoyur, o sərəqədir. Evet, peyğəmbərlər mirasları elmdir. Və Əbu Bəkr bu söhbətdə haqq idi, şək yoxdur. Və hər türlü möhtəmə müsəlmanlar, bəzən görürsən düzgün fikir yayılmır cavanlar arasında, elmə fikir vermirlər, qiymət vermirlər, elm əhlinə qiymət vermirlər, dərslərə baxmırlar, həm nəzərdə tutulur dini elmlərə, həm dünyanı elmlərə. Və hətta bəzən görürsən elmə qarşı təbliğat gedir və deyir, elm lazım deyil, və gör müsəlmanlar nə gündə deyir, müsəlmanlar qırılır bu deyir, gəl elm öyrən. Və bilmir ki, müsəlmanlar nöş qırılır. Çünki o cahilliyi görə, cahilliklərinə görə, cahilliklərindən cahillərə tabi olmaq və cahil də axarı o ümmətə həlaka, həlak eləyir. Hamısı savadsızlığın nəticəsidir. Həm dünya elmlərindən, həm dini elmlərdən cahil olmaq. Hamısı odur, müsəlmanların bu zəlil gündən. Onun görə hərdən görürsən təbliğat ki, elm lazımdır. Və sənə şəhər, bunlar şeytanın, iblisin dostlarıdır. İblisin dostları şək yoxdur onda. Onun bu möhtərəm sənəmlər, elm də bilmək lazımdır, iki növdür. Birinci növü hamı bilməlidir. Məsələn, mühüm şeylər, hansı ki, insanın gündəlik tələbatlarındandır, məsələn, ibadət tərəfindən. Məsələn, namazın əhkəmləri, orucun əhkəmləri, ləyləmə əhkəmləri, şirk nədir, günah nədir, savab nədir? Bu elm hamı bilməlidir, hamı. Bu elmdə cahil olma olmaz. Amma qaldı ki, ikinci yəni, hansı ki, hamına vacib deyil, hamına vacib deyil. Tərk edib hər şey geçsinlər oxumağa. Ələ bir qövmün, bir qismi, az bir qismi gedib oxusa, o qaydandan sonra öyrədələr, o kifayətdir. O da dərin elmə girişmək. Və həmçinə möhtərəm qısa, həmçinə Allah, həmçinə Quran-ı kərimə, həmçinə hədislərə baxırıq ki, Allah subhanətən nəhv edir elmsiz danışmağı. Elmsiz danışmağı kəbairdən görür, yəni ən böyük günahlardan. Və həmçinə elmsiz, qadağan eləyir, münaqişə eləmək. Və çox var görürsən, bilməyən elmsizdə gedilən münaqişəyə, bu da xətadır. Allah subhanətən nəhv edir, münaqişə eləmək. Elmsiz. Və elmsiz Allahın hökmlərindən danışmaq və s. Çox vaxt görürsən Allahın hökmlərindən danışır və lakin Quran oxuya bilmir. Bu elm də Allah üçün şək yoxdur. Və Allahın hökmlərindən danışan gəlib biri Allahın hökmü nədir? Çünki birdən danışır, sonra soruşsa ki, biri nə olur, gəlib bilsin, cavab verə düzgün. Ona görə bir də Allahın hökmü dedin qutardır, yəni ona qutarmır. Gəlib biləsən o nədir? Necə tətbiq olunur? O manilər nə ola bilər? Və s. və s. Təbii ki, bu böyük elmdir. Və xülasa, bu yeni dərs ilindən istifadə elə. Çalış, baxmayaq, dini elmlər olsun və ya dünyanı elmlər. Çalış, hələ gəlməsin, maxdum. Çalış, dərslərində daha mültəzim ol. Daima dərslərində gedginə, müəllimləri hörmət elə. Onlara ası olma. Və s. məsələlər hansı ki, bunu kamilləşdirən, bu ölümün mail olmağa səbəblər olardı, səbəb olur. Və çalış bunlardan istifadə edin, inşallah. Allah subhanahu taala bizi eşidib faydalanmaq etsin, inşallah. Allah subhanahu taala müsəlmanlara kömək olsun. Allah subhanahu taala o müsəlmanlara əziyyət çəkir. Allah subhanahu taala müsəlmanlara kömək olsun. Allah subhanahu taala kimin xəstəsi var, Allah subhanahu taala şəfa versin. أقول هذا وأستغفر الله لي ولكم ولسائر المسلمين من كل ذنب أستغفره إنه هو الغفور الرحيم